Salyanda da ötənin yekunları və bu il qarşıda duran vəzifələr müzakirə olunub. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, 2014-cü ildə rayonda məhsul istehsalının həcmi 7% artaraq 245,8 milyon manata çatıb. Artım bütün sahələr kimi aqrar və sənaye sektorunda da müşahidə edilib. Nəticədə 141,5 milyon manatlıq kənd sərfatı, 49,2 milyon manatlıq sənaye məhsulu istehsal olunub. Yeni istehsal, emal sahələri və digər layihələrin reallaşması nəticəsində 751 yeni iş yeri yaradılıb. Kənd sərfatı ili çərçivəsində Çıxanlı kəndində inkubator sexi, Qaraçalı qəsəbəsində 10,000 tonluq taxıl anbarı, 2400 başlıq süd əmtəə kompleksi tamamlanıb. Leyla Sultanova, Carçı.